Heç kim yoxdur binada. Bir dənə o müəllimə də tək qalır. Bir dənə biz ailəliklə qalırıq. Burdakıların da arxada evləri var, orada yatırlar. Gecə insan niyə girmirlər? Bax, bundan ağır düşər. Bir əsr bundan qabaq təkilən gəldi. Yağış yağan kimi o hamısı axıb içəri tökülür. Divarlarımız da elədi, patalotumuz da elədi. Üç mərtəbəli binadır. Burada 22 ailə yaşayır. Bina təhlükəli binadır. Uçmaq ehtimalı var. Hər yeri çatdı, divarları çatdı. Bir damcı külək olan kimi daşlar tökülür. Buradan keçmək mümkün olmur. Hamı köçür gedib. Eləsi var, evi var, evinə gedib. Eləsi var, evi yoxdur, qohumunun evinə gedib orada qalır. Qorxusundan heç kim binəyə yaxın gəlmir. Bizim də gedəcək yerimiz yoxdur. Ona görə qalmışıq burada. Torpaq deyə bunun örüyü yoxdur. Torpaq deləcənə. Torpağa, o balkon yuxarıdakı balkon, təmiz uçdu, töküldü. Elə Allahın yazığı gəldi burada, kimisə başını düşmədi, dal tərəfi onun kimi. Hamı suçuf tökülür. Birdən uşaq gəlmir, hamı köçüb gedib, heç kim yoxdur burada. Mənzil Kommunal Təsərrüfatı Birliyinin balansındadır, 3 mərtəbəli yaşayış binasıdır. Həmin bina 1910-cu illərdə təxminən inşa olunubdur, qəzalıdır. Fövqəladə Hallar Nazirliyinin layihə institutunun mütəxəssisləri ilə birgə yerində vizual baxış keçirmişik. Binanın yararsız olması barədə layihə işlənilmişdi. Bundan sonra biz həmin sənədləri toplayaraq Nazirlər Kabinetinə vəsait ayrılması üçün müraciət etmişik. Yəqin ki, yaxın müddətdə vəsait ayrılacaq və binanın yerində yeni yaşayış binası tikiləcək.